Ağcabədi rayon İmamqulubəyli kəndində torpaq sahəsi olan və əkinçiliklə məşğul olan sakinlər su çatışmazlığından əziyyət çəkirlər. Bildirirlər ki, onların yeganə gəlir yeri buradır. Ərazidə olan artezan quyuları işləmir. Əkinlərini suvara bilmədikləri üçün isə əkin sahələri quruyur. Təfərrüatlar video reportajda. İkinci qrup əlli. Qardaş, bu görülən sahə mənimdir. Bunu dövlət bu mənə veribdir. Mən 5 baş ailəyindən 5 baş ailəyinə. Bu burdakı dolanışıq üçündür. Mən bunu sulaya bilmirəm. Mən pambıq əkirəm, becərə bilmirəm. Yonca əkirəm, becərə bilmirəm. Arpa əkirəm, becərə bilmirəm. Şahin Məmmədovdan sonra gələn katilimiz qardaş gəlib hegemonluq edir. Deyir biz bu burada rayondan mənəm. Haradasa da siz. Gedin özünüz bilin. Nə tər dolanırsınız dolanın. Mən pensiya almaqla mən bu aləmi saxlaya bilərəm. Valla saxlaya bilmərəm. Xahiş edirəm bizə yuxarı inzibati orqanlar bizə köməkdarlıq eləsin. Bizə yardım eləsin. Bir dənə artizan dedi. Artizan 50 dənə evə baxır. 50 evə baxır. Ondan 15 dənə də 15 dənə də sahədir. Bax. Bax bu qalmışıq yaman gün. Bir hektar kilometr yoldur. O su bura gəlir çıxana kimi biz əhdimiz məhv olur gedir. Belə şey olmaz. Pambıq əkilibdir. 10 gündən çoxdur. İndi çiğdə şəlləm çiğ də quruyubdur. Ha belə qalmış şey. Özə mən burdan elə bilən ki, az pambıq götürmürəm. 2 ton yarım, 3 ton pambıq götürürəm. Hə, 50 tut nədir yerdir. Gəlməkdə suyumuz nədir yoxdur, qalmış belə, çox güzəyəsi qalmış. Suyumuz yox. 14 artisandan 10 dənəsi yatıb. Yanır, bu nə deməkdir? Kabillərini uğrayıblar. Yəsiz kəndik də, qardaş. Biz Ağayev, Hamilət müəllimdən sonra, rəhmətlikdən sonra bizim kət yəsiz qalıbdır. Nə bələdiyyəmiz var, nə icra nümayəndəmiz var. Biz sözümüz keçən yer yoxdur. Büyükü gündə deyib, bələdiyyəni axtarı tapa bilmirik. İcra nümayəndəmiz axtarı tapa bilmirik. Kimə deyik dərdimiz? Biz xahiş edirik ki, ölçə... Biz xahiş edirik ki... İcra nümayəndəmiz, ondan sonra bələdiyyə sədrimiz, bizə dəyən ziyanlığı ödəsinlər. Biz xahiş edirik ki, bizim 500 manat mən o yerə xət çəkmişəm. Bizim bu sözləmiz... Mən pensiyamı alıb, mən topalıyıb, mən vermişəm ora. Mən qəndimə verməmişəm, çayıma verməmişəm, çörəyimə verməmişəm. Mən 500 manat topalıyıb, mən o yerə əkinə vermişəm, ondan sonra səpənə vermişəm, toxuma vermişəm ki, mən də sabahki gün heyvan saxlayım, balamı saxlayım. Xahiş edirəm cənab prezidentdən, çox-çox xahiş edirəm. Bu icra nümayəndəmiz, ondan sonra bizə başçılıq eləyən vəzifə orqanlarına bir tədbir görsün. Biz qalmışıq yaman günə, bizi heç bir rəhbərçilik qəbul eləmir. Bizi eşidən yoxdur. Su idarəsinə gedirik, bizə qapı açan yoxdur. Ondan sonra icra başçısına gedirik, deyir ki, qəbul yoxdur.